إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة. Yani bugün inşallah hutbemizde Kur'an ve sünnede varid olan ruzinin artma sebepleri hakkında yani söz açacağız. Yani olabilsin ki inşallah yani bu da yani iş tapmayanlar için, borc altında basınanlar için veya hutta hakkını alabilmeyenler için faydalı olsun. Yani ümumilikle yani mal meselesi yani mühim meselelerden biridir. Çünkü dünya malı olmasa insan ne dünyasını yaşayabilir, ne de dinini. Ve bunun da sebepleri var. Sebeplerden birincisi istiğfar ve tövbe. Yani Allah Teala'dan yani bağışlanma dilemek ve Allah'a kayıtmak, tövbe etmek ve de tövbe de şartlarıyla olmalıdır. Allah Teala Nuh Aleyhisselam hakkında buyurur ki: "Fekultu istagfiru rabbakum innehu kana gaffara yursil is-samaa aleikum midrara ve yumditkum bi amwalin ve banina ve yec'al lakum cennatin ve yec'al lakum enhara." Nuh Aleyhisselam der ki, ben kavmime dedim ki bağışlanma dileyin. Rabbinizden bağışlanmanızı isteyin. Hakikaten o çok bağışlayandır. O size göğden bol yağış gönderer. Ve yumditkum bi amvalin ve banin. Ve size çoklu mal devlet ve oğul uşak ata eder. Ve yec'al lekum cennetin ve yec'al lekum enhara. Ve sizin için bağ bahçeler ve hemçinin çaylar akıtar. Bağ bahçeler emele getirir ve çaylar akıtar. Yani istiğfar yani oldukça mühimdir. Ama günümüzde yani birçok insanlar yani istiğfar etmesine bakmayarak yani onların ettiği istiğfar yalnız dillerdi. Tövbe etseler de tövbeleri nagisti. Yani o istiğfar, bağışlanma dilemek onların kalplerinden gelmir. Niye? Çünkü onlar istiğfar etmeleriyle yanaşı günahta devam eder. Veyahut günahı terk etse bile ettiği günahlarına, keçmiş ettiği günahlarına göre peşmançılık çekmir. Yani çünkü tövbenin şartlarındandır ki insanın günahtan uzak olması ve peşman olmak ve hemçinin gelecekte ona kayıtmamağı ezmetmek, qəti karar vermek, niyet eləmək. Ve o ki kaldı ezmək, hiç ezmetmir. Baxmayaq ki istiğfar edir, ama ezmetmir. Hələ fikirləşir ki, belə bir fürsət yenə düşsə, yenə günaha qayıdaram. Ve bu da onu bildirir ki, onun istiğfarı qəlbindən gəlmir. Ve tövbəsində o insan sadiq deyildir. Ve bu ayı haqqında alimler buyurur ki, eğer siz tövbe etseniz, istiğfar etseniz, bağışlanma diləsəniz və Rəbbinə qayıdaraq ona itaat etseniz, Allah Teala sizin için bol ruzi verer. Göyün ve yerin bereket kapılarını sizin için açar. Ve hemçinin size mal dövlət ve oğul uşaq əta eder. Ve hemçinin sizin için bahçeler əmələ getirir ve çaylar axtar. Ve ona göre bu mesele oldukça mühümdür. Bir kişi Hasan-ül Basr Rahimahullah'ın yanına gelerek
quraqlıqdan şikayət edir. Və ona deyir ki, istiğfar et. Yəni Allahdan bağışlanma dilə. Və başqa birisi gəlib kasıblıqdan şikayət edir. Və ona da deyir ki, istiğfar et. Və üçüncüsü gəlib ona deyir ki, mənim üçün dua elə ki, Allah Teala mənə evlad versin. Ona da deyir ki, istiğfar elə. Və dördüncüsü gəlib ona şikayət edir bostanının qurumasından, bağının qurumasından şikayətlənir və ona da deyir ki, istiğfar et. Və yanında olanlardan biri Rabi ibn Subeyh deyir ki, sənin yanına insanlar müxtəlif şikayətlərlə gəldi. Sən isə onların hamısına eyni cavab verdin, eyni işi buyurdun. Həsən Əl-Basri rahimehullah deyir ki, mən özümdən heç nə demədim. Çünki Allah Teala buyurur ki, "İstəğfiru rabbakum innehu kana gaffara." Siz Rəbbinizdən bağışlanma diləyin, həqiqətən o çox bağışlayandır. "Yursilu səma aleykum midrara." Sizə göydən çoxlu bol yağış göndərər. "Və yumdidkum bi amvalin və banin." Sizə çoxlu mal dövlət və oğul uşaq əta edər. Və həmçinin sizin üçün bağ-bağçalar əmələ gətirər və çaylar axdır. Və ona görə də əgər bir kimsə çoxlu istiğfar edərsə, bağışlanma diləyərsə, tövbə edərsə, Allah Teala ona hər bir sıxıntıdan genişlik və həmçinin onun gözləmədiyi yerdən ruzi verir. Və həmçinin amillərdən, səbəblərdən ikincisi təqvadır. Yəni, alimlərin verdiyi tərifə görə təqva maniyə sözündən götürülüb, lüğavi mənası insan özü ilə xoşlamadığı bir şey arasında maniyə tutmasıdır. Amma şəri mənası isə insan özü ilə Allahın qəzəbi və əzabı arasında maniyə tutmasıdır. Və bu da Allahın əmirlərini yerinə yetirib, qadağalarından çəkinməsi ilə olur. Əgər bir insan qadağalardan çəkinərsə, Allahın əmirlərini yerinə yetirərsə, deməli o müttəqi sayılır. Əgər müttəqi olarsa və həmçinin ruzinin də qazanmasına təqva səbəbdir. Təqvanın ruzi ilə nə kimi əlaqəsi var? Buna dəlil nədir? Allah Teala Talaq surəsində buyurur: "وَمَن يَتَّقِ اللَّهَ يَجْعَل لَّهُ مَخْرَجًا." Kim Allahdan qorxarsa, təqvalı olarsa, Allahın əmirlərini yerinə yetirib, qadağalarından çəkinərsə, Allah Teala ona hər bir çətinlikdən çıxış yolu açar. وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ. Və gözləmədiyi yerdən onu rüzgarlandırır. Amma bir çox insanlar vardır ki, yəni günahlarını davam edir və hətta bir çox haramlara baxır və bir çox haramlar dinləyir və haramlar olan yerə gedir və sonra deyir ki, iş tapmırıq və yaxud da ruzi əldə eləmirik. Və onlara cavab olaraq deyilir ki, təqvalı ol ki, Allah Teala sənə gözləmədiyi yerdən ruzi nəsib etsin. Çünki Allah Teala Araf surəsində buyurur: "وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى آمَنُوا وَاتَّقَوْا لَفَتَحْنَا عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ." Əgər məmləkət əhalisi, yer əhli iman gətirib, təqvalı olsaydılar, günahlardan çəkinsəydilər, biz onlara göyün və yerin bərəkət qapılarını açardıq. Və lakin kəzzəbu, lakin onlar yalan saydılar peyğəmbərləri. Fəəxadnəhum bimə kənu yəksibun, onların qazandığı günahlara görə biz onları yəni məhv elədik. Və həmçinin insanın şəriəti tətbiq eləməsi, Quranda və sünnədə gələn əmirləri, əhkamları tətbiq eləməsi ruzinin əldə etməsi üçün ən böyük vasitələrdəndir. Çünki Allah Teala Maidə surəsində buyurur: "وَلَوْ أَنَّهُمْ أَقَامُوا التَّوْرَاةَ وَالْإِنْجِيلَ وَمَا أُنْزِلَ إِلَيْهِمْ مِنْ رَبِّهِمْ." Əgər onlar Tövratda olanı əməl etsəydilər, İncildə olanı əməl etsəydilər və Rəbbi tərəfindən göydən nazil olana əməl etsəydilər, nə gəlir? لَأَكَلُ مِنْ فَوْقِهِمْ وَمِنْ تَحْتِ أَرْجُلِهِمْ. Onlar başlarının üstündən və ayaqlarının altından yeyərdilər. Yəni, göyün və yerin bərəkətindən yeyərdilər. Və ona görə insanın təqvalı olması, ruzinin cəlb etməsi üçün böyük səbəblərdəndir. Və həmçinin səbəblərdən Allaha təvəkkül eləmək. Təvəkkül insanın yəni işini Allaha həvalə etməsidir. Səbəblərdən tutduqdan sonra işini Allaha həvalə etməsi, qəlbini Allahdan qeyrisinə bağlantıdan təmizləyərək tamamilə Allaha bağlanmasıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur: "Lau annakum tatawakkalun ala Allahi haqqa tawakkulihi la razaqakum kama yarzuqut-tayr." Kama yarzuqut-tayr. Əgər siz Allaha haqqı ilə təvəkkül etsəniz, Allah Teala quşa ruzi verdiyi kimi sizə ruzi verər.
تغدو خماسان وتروحو بطانا. Yani o kuş seher çıktığı zaman aç karnına çıkır, kayıttığı zaman tok karnına kaydır. Yani bu özü de delilik bu hadis. Yani tevekkül sebeplerden tutmakla olur. Yani kuş yuvasında oturmadı, gözlemedi ruzini. Çıktı, sey gösterdi, yoruldu ve kaydanda da tok karnına kaydı. Ve bakın deyip kuşun köksü, o kuşların köksü Allah'a tevekkülle doludur. Hatta onların tevekkülü insanların tevekkülünden kat kat güçlüdür. Hemçinin sebeplerden insanın ibadet ederken veya ibadete ayrılması veya ibadet ederken ibadetini ayık kalbe etmesi. Yani fikrini cemleyerek ettiği ibadeti ayık kalbe etmesi ruzinin elde etmeyi sebeplerinden. Çünkü ilahi hadiste Allah Teala buyurur ki: "Yebne Adem teferrak li ibadeti." Ey Adem evladı, sen ibadetime ayrıl. İbadetime ayrıl. Yani ibadeti ederken ayık kalple, fikrini dağıtmadan ibadet eyle. Emle sadrake ginen. Senin köksünü zenginlikle dolduraram. Ve asuddu fakrak, ve kasıplığını aradan kaldıraram. Ve illa tef'al, eğer böyle etmesen, emle yedeyke şugle. Senin iki elini de işle, meşguliyetle dolduraram. وَلَمْ أَسُدَّ فَقْرَقْ, ve senin ihtiyacını ve kasıplığını aradan kaldırmaram. Ve görürsen ki indi günümüzde de insanlar, ne kadar insanlar işi var, ellerinde işi var ama görürsen ki bereket yoktu. İşler var, ardıcıl işler, meşguldular ama bereket yoktu ve bu da hemen sebebe nakisli getirdiklerinden ileri gelir. Ve hemçinin yine sebeplerden hac ve ümreni birbirine ardınca etmek ruzunun artma sebeplerindendir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem hadiste de buyurur ki: "Tabi'u beynel hacci vel umra." Siz ümre ve hacci birbirinin ardınca edin. "Fe innehuma yenfiyani el fakra ve zunub." Çünkü bunların ikisi, yani ümre ile hac, kasıplığı ve günahları itirir. İtirir. Sonra misal çekir. كَمَا يَنْفِي الْكِيرُ خَبَثَ الْحَد۪يدِ وَالذَّهَبِ وَالْفِدَّ. Nece ki körük demirin pasını itirdiği kimi, gümüşün ve kızılın çirkabını kömürük nece itirdiği kimi, ümre ile de hac insanın hem kasıplığını hem içinde günahlarını itirir. Ve hemçin sebeplerden kohumluk alakalarını birleştirmek. Yani kohumluk alakalarını birleştirmek ruzini celb eden, ruzini artıran büyük sebeplerden biridir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: "Men serrahu en yubsata lehu fi rizqihi ve yunsa lehu fi eserihi fel yasıl rahime." Eğer bir kimse ruzisinin artmasını isteyirse ve ömrünün uzanmasını isteyirse kohumluk alakalarını birleştirir. Ruzinin artmasını ve ömrünün uzanmasını isteyirse kohumluk alakalarını birleştirsin. Ona göre senin üzerine düşür ki kohumluk alakalarını birleştirmeyin. Müxtəlif vasitelerle, onları ziyaret etmekle ve onların ihtiyaclarını aradan kaldırmakla ve hemçinin onlara hakkı başı salmakla, xestelendiği zaman yine ziyaret etmekle ve müxtəlif cür vasitelerle ne olur? Eğer çatmırsansa, uzaqdadırsa, telefonla da artık ziyaret sayılır. Ona göre her bir vasite sebep, eğer o kohumluk alakasını birleştirme sayılırsa, o da ruzunun artmasına sebeptir. Ve hemçinin sebeplerden Allah yolunda harcamak. Allah yolunda harcamak. Çünkü Allah Teala buyurur: "وَمَا أَنْفَقْتُمْ مِنْ شَيْءٍ فَهُوَ يُخْلِفُهُ." Siz Allah yolunda ne harcasanız Allah Teala onun əvəzini verir. Allah'ın əvəzini, Allah Teala onun əvəzini verir. Hemçinin ilahi hadisini Allah Teala buyurur: "Ya ibn Adem enfik unfik aleyk." Ey Adem evladı, sen harcla, sen Allah yolunda ver ki ben de sana vereyim. Yani insanın Allah yolunda harcaması yine onun ruhusunu artması sebebidir. Hemçinin her gün melek nazil olar ve der ki: "Allahümme a'ti munfikan halefe." Ey Allah'ım, sen Allah yolunda harcayanın əvəzini ver. Kim ki saxlayır, xərcləmir, onun malını tələf et deyə iki mələk dua edir. Birisi xərcləyən üçün dua edir, birisi xərcləməyən üçün onun üçün əks dua edir. Və həmçinin yenə səbəblərdən
Yani insanın hicret etmesi Allah yolunda, o da sebeplerden biridir ruzun artmasına. Eğer bir insana her hansı bir bölgede o geniş dünya genişliğiyle dar gelirse ve onun hicret etmesi de ruzun artması sebeplerindendir. Çünkü Allah Teala Nisa suresinde buyurur: وَمَنْ يُحَاجِرْ فِي سَبِيلِ اللّٰهِ يَجِدْ فِي الْاَرْضِ مُرَاغَمًا كَثِيرًا وَسَعًا. Yani kim Allah yolunda hicret ederse o çoklu sığınacaklar ve çoklu ruzu elde eder. Ve ona göre sahabeler Mekke'ye hicret edenden sonra Allah Teala onlara yani dünyanın kapılarını da açtı. Ve Allah yolunda hicret etmek de yani ruzunun artmasına sebepdir. Ve Allah Teala'dan isteyelim ki Allah Teala bizim ruzumuzu artırsın. Amin. Ve hemen ruzini itaatine, razılığına aparan bir vesile etsin. Amin. Aqulu qawli hada ve estağfirullah li ve lekum. Estağfir innehu huvallahu. Elhamdülillahi ala ihsanihi ve şükrü lehu ala tevfikihi ve imtinanihi. Ve eşhedü en la ilahe illa hu er-Razzak. Ve mâ min dâbetin fil ardı illa ala Allahi rizkuha. Ve ya'lemu mustakarraha ve mustavda'ha. Ve eşhedü enne Muhammeden Resulullah sallallahu aleyhi ve ala alihi ve sahbihi at-tayyibin at-tahilin ve men tebi'ahum bi ihsanin ila yevmiddin. Yani bunlar, yani farz-ı zikr olunanlar, qeyd olunanlar, ruzinin artma sebepleridir, şer'i sebepler sayılır Kur'an ve sünnede gelen. Ve hemçinin başka sebepler de vardır, düzgün olmayan sebepler. Sözsüz ki bu dövrde daha da çoxalmışdır haram qapları. Amma insan həqiqətən Allahdan qorxub, yəni halala üz tutarsa, Allah Teala ona çıxış yolu açar. Necə ki Allah Teala buyurur: "Omen yettaqillaha yec'al lahu makhraca." Kim takvalı olarsa Allah Teala ona hər bir çətinlikdən çıxış yolu açar. "Ve yerzuqu min haythu la yahtasib." Ve gözləmədiyi yerdən ruzləndirlər. Ve burada artıq həqiqi takva burada bilinir. Nə vaxt ki insan işindən başqa bir yerdə bir ruzu gözləmir. Çünki başqa ixtisası bacarmır, bilmir. Amma yenə buna baxmayaraq haramı Allah üçün tərk edərsə, Allah Teala onu başqa yerdən, gözləmədiyi yerdən ruziləndirər. Və həmçinin İbn Teymiyyə rəhməhullah buyurur ki, yəni ruzi qazanan insan, yəni Allah barəsində, yəni gözəl zəndə olmalıdır, zənni gözəl olmalıdır. Yəni bu o deməkdir ki, haramdan qazanmamalıdır. Əgər bir insan ki, haramdan qazanır, o deməkdir ki, yəni mən burdan qazanmasam, Allah Teala mənə ruzi verməyəcəkdir. Deməli, bu insanın pis səndə, Allah haqqında pis səndə olmasını bildirir. Ona görə insan Allah barəsində zənnini gözəlləşdirməli, sözsüz təvəkküldən sonra və istixarə edir bundan sonra və bundan sonra hər hansı bir peşə qapısı açılarsa, yəni o qapıya irəliləyir və sonra da gələn malı da könül xoşluğu ilə götürməlidir ki, ona bərəkət verilsin. Yəni könül xoşluğu, yəni açıqlığı şərh edərək buyurur ki, yəni hər gələn malı yığıb saxlamasın gün üzü görməyənə qədər. Yəni buradan sədaqə verilməsi və yaxud da imkansızlara yardım elənməsi və yaxud da borc verilməsi, bütün bunlar hamısı malın bərəkətli olmasını bildirir və bundan sonra deyir ki, insanın qəlbində olan dünyaya olan sevgi, dünya malına olan sevgi, yaxud da dünya malının qəlbindəki yeri ayaq yolu dərəcəsində olmalıdır. Ayaq yolu dərəcəsində olmalı. Yəni bu o deməkdir ki, yəni ayaq yoluna zəruri ehtiyac var. Eyni ilə də dünya malına zəruri ehtiyac var. Dünya malı olmasa insan nə dünyasını yaşaya bilər, nə də axirətini. Və eyni ilə də ayaq yoluna ehtiyac var, zəruri ehtiyac var. Yaxud da ayaq yoluna zəruri ehtiyac var deyə kimsə ayaq yolunu sevirmi? Kimsə orada yatırmı? Kimsə onu qucaqlayırmı? Əlbəttə ki, yox. Deməli, ehtiyacın olması onu sevməyi bildirmir. Və sonra da dilimizə gələn hədisi gətirir və buyurur ki, Peyğəmbərim sallallahu aleyhi və səlləm: "Mən kənətil əxirətü həmməhu." Kimin əsas dərdi, onu düşündürən, ahirət dərdi olarsa, cəaləllahu ğinəhu fi qəlbihi. Allah Teala zənginliyi onun qəlbində edər. Yəni Allah Teala o insanı qəlbən zəngin edir. Və cəmə aləhu şəmləhu. Və onun işlərini yönünə qoyar. Və ətəthu dünya vəhiyə rəğimə. Və dünya özü istəmədiyi halda o insana gələr. Niyə görə? Dərdi, əsas ahirət dərdi olduğuna görə dünya istəmir gəlsin. İstəmədiyi halda yenə gələr. Kim, indi əksinə, və mən kənətil dünyə həmməhu. Amma kimin dərdi, əsas dərdi dünya olarsa, cəaləllahu fəqrəhu beynə ayni. Allah Teala onun kasıblığı iki gözünün qarşısında edər. Və fərraqə ləhu şəmlə. Allah Teala onun işlərini dağıdar. Və ətətü minət dünyə illə mə quddirə ləh.
Ve dünyadan da yalnız ona yazılan gelir, təqdiri gelir. Yani hatta yazılan belə çetin halda gelir. Yani bu da onu bildirir ki, eğer insan, dertler çoxdur, bütün dərdini bir dərd edərsə ve onun işleri asanlaşar ve həmçinin də hayatının mənalı olmasına getirip çıxardır. Ve yine sonunda Allah Teala'dan istəyirəm ki, Allah Teala bizi özünə tərəf dönənlərdən etsin. Amin. Özünə tərəf tövbə edənlərdən etsin. Amin. Mənim üçün Allah Teala yəni hər birimizə halal ruzi, halal qazanc nəsib etsin. Amin. Və Allah Teala çətinlikdə olanları çətinlikdən çıxartsın. Amin. Və borcu olanların borcunu ödəsin. Amin. Subhan Rabbika Rabbil İzzəti Əmmə Yəsifun və Səlamun Aləl-Müsəlin.